İlk öncə mənzilimizin mətbəx hissəsindən başlayaq. Mənzilimiz Xırdalan şəhərinin mərkəzi hissələrində yerləşir. Ekopark yaşayış kompleksində yerləşir. Qanuni 3 otaqlı bir mənzildir. Hamının axtardığı, hamının bəyəndiyi, hamının xoşladığı bir təmirdə, zövqdə ideal bir mənzildir. Mənzil haqqında çox danışacağıq. İlk öncə mənzilimizi təqdim etməyə başlayaq. Mətbəxin ön tərəfində eyvan hissəsidir. Belə bir gözəl bir mətbəx mebelimiz yığılıb və mətbəxdə geniş bir alanımız mövcuddur. Keçək girişdən təqdimata yenidən başlayaq. Hörmətli izləyicilər, hamınızı bir daha salamlayırıq. 110 kvadratlıq bir mənzildəyik. Belə bir geniş bir koridor mövcuddur və dolab yığılmaq üçün də ayrıca olaraq yer ayrılıb. Sanitar qovşaqlar ikisi də ayrı-ayrılıqdadır. Burada bizim hamam otağımız yerləşir. Belə bir zövqlü, gözəl, geniş bir hamam otağımızdır. Kupçalıdır, ipoteka yararlıdır. Birbaşa köç yaşa bir mənzildir. Mərtəbə olaraq da hündür mərtəbəli, yeni tikilmiş binanın yaxşı bir mərtəbəsində yerləşir. Burada mənzilimizin belə bir qonaq otağı var, hörmətli izləyicilər. Yerimiz gördüyümüz kimi parketdən ibarətdir. Keramika olan hissələr stipoldan ibarətdir. Bir sözlə zövqlü, gözəl, müasir ev axtaran müştərilər. Burada mənzilimizin valideyn otağı yerləşir. Belə bir geniş, gözəl bir valideyn otağı var. Burada da digər bir otağımızdır. Əslində hər ikisi valideyn otağı olaraq istifadə edilə bilər. Kimin zövqünə hansı uyğundursa, o şəkildə istifadə oluna bilər. Hörmətli izləyicilər, ən mühüm məsələlərdən biri mənzilimizin qiymətidir. Qiymət olaraq da 208 min manat kupçalı bir mənzil Xırdalan şəhərinin mərkəzi hissələrində sizə mərtəbə olaraq ideal bir mərtəbədə gördüyümüz kimi birbaşa prospekt yolun düz yaxınlığında gözəl komplekslərin birində. Əlaqə nömrəmiz var. Zənglərinizi gözləyirik. Bizi izlədiyiniz üçün minnətdarıq. Gününüz uğurlu olsun.